Gəldim özdə nə gəldim, dəyərli dostlarımız. Masazır qəsəbəsində mərkəzi prospekt yola çox yaxın bir məsafədə, Masazır dairəsinə yaxın bir məsafədə 6.2 sotun içərisində illərin tikintisi 6 otaqlı sizlərə mülk təqdim eləyəcəm. Mülkümüzün kupçası var, torpağın da çıxarışı var, evin də çıxarışı var. Şəxsi özünə tikilmə bir mülk təqdim eləyirəm. 6.2 sot torpaq sahəsinin üzərindədir. 2 mərtəbə 6 otaqdan ibarətdir. Yolla məsafəsi 50 metrdir. Mərkəzi yolla məsafəsi 50 metrdir. Bütün yaşayış obyektlərinə yaxın bir ərazidə yerləşir. 055 291 3565 mənim əlaqə nömrəmdir. Qiyməti deyirəm dəyərli dostlarımız 187 min manata. 187 min manata indirim də nəzərdə tutulub. Real müştəriyə indirim var. Başlayaq təqdimata. Geniş bir şəkildə həyətyanı sahəsi var. Dəyərli dostlarımız ümumi fasad görkəmi ilə sizləri tanış edirik. 2 ədəd mətbəxi, 2 ədəd sanitar qovşağı var. 6 otaqdan ibarətdir. 2 ədəd də qonaq otağısı var. Gəl bura. İllərin tikintisidir, cüt daşla tikilib dəyərli dostlarımız. Buradan padvala giriş koduna kimi qoyulub, qupquru bir ərazidə yerləşir, qupquru. Geniş bir şəkildə həyətyanı sahəsi var. Burada bostan sahəsi. Dəyərli dostlarımız, qarşı tərəfə kimi, ağaçların qarşı tərəfinə kimi əl damısı var orada. Əl damından bu ərazi ümumilikdə evin içi ilə qarışıq, ev qarışıq 6.2 sotun içərisindədir. Burada belə bir su baseyni var, dəyərli dostlarımız içməli su baseyni yaradıblar, meyvə ağaçları var, yay ayında bura olur güllü-gülaban. Demək, evin 3 qapısı var, 3 ədəd qapısı var. Alıb, addenli bölüb, kirayə də vermək mümkündür, yəni bölünüb də hazırdır. 3 qapısı var. Bir qapı bu qapıdır, dəyərli dostlarımız. Buradan evə giriş etmək mümkündür. Gəl dəyərli qardaşım, geniş bir şəkildə həyətyanı sahəni göstərək. Bu ikinci qapı. Buradan da giriş etmək olur. Qalxaq yuxarı. Burada 2 ədəd avtomobil saxlamaq mümkündür. Darvazanın önündə də avtomobil saxlamaq olur. Mərkəzi giriş darvazasıdır. Bir daha ümumi fasadı təqdim eləyək. Damı paket şifrdir. İllərin şəxsi tikili evidir. 2 qapını sizlərə təqdim etdim. Burada yerləşir 3-cü qapı. Dəyərli dostlarımız. Yol boyu bu hasad yola baxır. Obyektə yararlıdır. İdeal evdir də, ideal. Bu da 3-cü qapısıdır. Evin 4 bir tərəfinə keçid etmək mümkündür. 4 bir tərəfinə keçid eləmək mümkündür, dəyərli izləyicilərimiz. Gəl dəyərli qardaşım, keçək evin içi ilə də tanış elə. Videonun sonuna qədər izləməyi sizlərdən xahiş edirəm. Takib atın, səhifəni like eləyin. Sizlərə hər zaman ideal ev təqdim eləyəcəyik. 187 min manata deyilir, kupçalıdır. 278 kvadratdır. 278 kvadrat ümumi sahənindir, evin sahəsidir. 278 kvadrat. Torpağın da sotu 6.2 sotdur, dəyərli dostlarımız. Gəl. 055 291 3565 mənim əlaqə nömrəmdir. Siz də mülkünüzü satmaq istəyirsə, buyurub zəng edə bilərsiniz. Şəxsi özünə tikilmə mülk axtaranlar, dəyərli dostlarımız, zəng eləsinlər. 6 otaqlı sizlərə mülk təqdim eləyəcək. Remont biraz zəifdir, yerinə qaydasına qoymaq olar. Bismillah elə evin içinə daxil olaq. Geniş bir dəhliz sahəsi var, dəyərli dostlarımız. Geniş bir dəhliz. 2-ci mərtəbəyə qalxan pilləkən sahəsi, pilləkənin altında kladovka yaradılıb. Buradan evin yan tərəfində olan otağa keçid etmək mümkündür. Maşallah olsun, böyük bir kvadrata malik qonaq otağıdır. Çox böyük bir kvadrata malik qonaq otağıdır. 4 ədəd pəncərə sahəsi var. Hamısı öz həyətyanı sahəsinə baxır. Dəmir barmaqlıqlarla da üzlənilib. Tavan sahəsi avşifka taxta ilə işlənilib. Burada yerləşir evin mətbəx sahəsi. Böyük bir mətbəx sahəsi var, dəyərli dostlarımız. Digər birinci göstərdiyim, təqdim etdiyim qapıdan buradan da giriş etmək mümkündür. Burada da sanitar qovşaq sahəsi var. Bu da digər qapı sahəsidir, dəyərli izləyicilərimiz. Buradan digər otağa keçid etmək olur. Bütün xırdalıqların hamısını sizlərə izah eləyəcəm. Bütün xırdalıqları. Burada yerləşir ikinci otaq. Belə bir otaq sahəsi var. Ev şəxsi əşyalarla dolu olduğuna görə üzürlü sayın. Və
Burada yerləşir birinci mərtəbəyə məxsus 3-cü otaq. Dəyərli dostlarımız, foyədən daxil olanda təqdim eləyək o qapı sahəsi və evin yan tərəfində olan qapı sahəsi də budur, dəyərli izləyicilərimiz. Birinci mərtəbə ilə tanış olduq. Qalxaq ikinci mərtəbəyə doğru. Hər tərəfə qapı sahəsi var. İstəsəz bağça kimi, reabilitasiya mərkəzi kimi, ideal bir belə deyim, biznes kimi alıb arendaya da vermək, icarəyə də vermək mümkündür. 187 min manata dəyərli dostlarımız 6 sot torpaq sahəsinin içərisində belə bir mülkü kim satır? Ehtiyac olduğuna görə satılır. Gəl, dəyərli qardaşım. İkinci mərtəbəyə qalxan pilləkən sahəsidir. Çox möhkəm, fıstıq ağacından düzəlmə bir pilləkən sahəsi var. Pilləkənlərdən qalxanda işıqlandırma üçün, havalandırma üçün pəncərə sahəsi qoyulub və ikinci mərtəbənin bəhbəhlə qonaq otaqsı, bəhbəhlə qonaq otaqsı. Qaz, su, işıq daimidir. Kanalizasiya da mərkəzidir. Demək, dəyərli dostlarımız, burada yerləşir bir yataq otağı, 2 yataq otağı və mətbəx sahəsi. Mətbəxdən də sanitar qovşağa keçid etmək mümkündür. Bu otaqları təqdim edə bilməyəcəm, üzürlü sayın, ev sahibinin şəxsi əşyaları olduğuna görə otaq doludur. Yəni, gələrkən özünüz tam şəkildə baxa biləsiniz. 1, 2, 3, 4, 5, 6, 7 ədəd pəncərə sahəsi var. 7 ədəd pəncərə sahəsi. Masazır qəsəbəsində yerləşir. Mərkəzi yola çox yaxındır, Masazır dairəsinə çox yaxındır, dəyərli dostlarımız. 6.2 sot torpaq sahəsinin üzərində 278 kvadratlıq sizlərə mülk təqdim etdim. Gələn videolarda sağ olun, sağlıqla qalın.